Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Xoş gördük hər birinizi. Ekrana yaxın əyləşin. Biz bu günlərim sizə bir neçə gün əvvəl canlı yayımıza gələrək bizə şəhər böhtan atan Rüfət Quliyev haqqında məlumat verəcəyik. Biz əslində bilmirik onun əsl adı, yəni familiyası Quliyevdir, ancaq dəqiq məlumatımız var ki, yəni həyatda da bu adamın adı Rüfətdir. Ancaq sosial şəbəkədə Rüfət Quliyev adı ilə fəaliyyət göstərir, yəni gəlir, girir, yazır. Bizim də daimi izləyicimiz olub, bu arada ona da təşəkkür edirəm, var olsun. Ancaq mən onu qeyd edim ki, bir neçə gün əvvəl kanalımıza, canlı yayımıza qoşularaq Rüfət Quliyev bildirdi ki, sənin Ağcabədi üzrə bölgə müxbirin Rəhman Ələsgərov Ağcabədi rayon mərkəzi xəstəxanasında cərrah kimi fəaliyyət göstərən Həbib doktora deyərək ki, sən mənə 300 manat verməsən, səni şərliyib aləmdə biabır eləyəcəyik. Bu sözü Rüfət səsləndirmişdi və bizim canlı yayımızda səsləndirmişdi. Hər kəs gördü məsələni və mən dərhal bu haqda çalışdım ki, bu səsləndirilən məsələ doğrudur, yoxsa yanlışdır və həmən maşına oturaraq birbaşa Ağcabədiyə gəldim. Sırf o məsələ ilə bağlı, yəni onu nəzərinizə çatdırım. Məlum oldu ki, Rüfət Quliyev kanalımızın adına ləkə gətirmək üçün gedib orada, burada yeyib, içib, vəziyyətinin yaxşılığı, yəni gül vəziyyətindən istifadə edərək kanalımıza ləkə yaxmağa başlayıb. Və o adam qeyd edir ki, güya Rəhman Ələsgərov Ağcabədi rayon mərkəzi xəstəxanasında cərrah kimi fəaliyyət göstərən Həbib adlı şəxsə deyərək ki, sən mənə 300 manat verməsən, səni şərriyərək biabır eləyəcəyik. Əslində, söhbət elə olmuyub. Mən istədim ki, buradan açıqlama verim, hər kəs bilsin. Rəhmandan bir şəxs pul istəyib, mənə 300 manat ver, səhər verəcəm. Rəhman da deyib ki, yəni bizim işçimiz, valla məndə 300 manat nə gəzir? Həmin vaxtı o doktor da onun yanında olub və çönüb doktora deyib ki, doktor, 300 manatın varsa ver filan kəsə, səhər mən sənə verərəm. Söhbət bu qaydada olub və biz həmin doktorla da əlaqə saxladıq. Mən rejissorumuzdan xahiş edirəm, həmin o doktorun səsin bizim efirimizə versin. Rəhman müəllim dedi, sizinlə əlaqə saxlayaq. Qaqa, nə məsələdir? Rüfət zəng eləmişdi mənə. Hə, nədir? Mən kimdən danışıram? O doktorun özüdür, yoxsa başqa adamdır danışdım? Elə mən özüməm. Adın nə idi sən? Yadımdan çıxdı. Mənim adım Həbib doktordur. Doktor, bax sənin adın hallanır ki, Həbib doktor. Bax, gəlir Rüfət mənim canlı yayıma girib, biraz da içib. Vəziyyəti güldü, gəlir orada ağzın boş-boş qoyub danışır ki, sənin adından. Bəs Rəhman Həbibə dirəşib ki, sən mənə 300 manat verməsən, sənin biabr eləyəcəyik, Fərhada deyəcəm, əlində materiallar var, nə bilim, nə var, nə var. Mən də, o mənim işçimdir. Mən bilmək istəyirəm, qardaş, sənə elə söz deyib ya yox? Yox, qardaş, bir kəlmə deyirəm ki, yox. Aydındır, başa düşdüm. Bəli dostlar, yəqin ki, hər birinizə məlum oldu. Doğrudan da biz inanırıq ki, müəyyən şəxslər var hal-hazırda, yəni bizə qara yaxma ilə məşğuldular. Bunlardan biri də aydın oldu kimdir, nədir, nəsidir. Mən buradan o müəyyən şəxslər var ki, ay Rəhman filan kəsdir, Bəhmən kəsdir, onlara demək istəyirəm ki, sizin başqa işiniz, gücünüz yoxdurmu? Siz nəyə görə Rəhmanı ümumiyyətcə bizim əməkdaşlığımızdan uzaqlaşdırmaq istəyirsiniz? Gedin işinizlə məşğul olun da, qardaş. Biz
kimi götürürük, ne götürürük, çok güzel bilirik. Heç kim de bize gelip ağlı öğretmesin. Mən Rəhmanı çoxdan tanıyıram ve nelerden kesip onların her birini bilirim. Kimse mene qıraqdan gösteriş vermesin. Mən onu o vaxtdan tanıyıram ve iş prinsipi məni qani edir deyə mən de onu götürürmüşəm işe. Ve çalışmayın ki kimse nəinki Rəhmana o cümleden bizim kanalı ləkələyərək neyse elde etsin. Bunu heç kəs edə bilməyəcək. Çünki o kanalın başında mən dururam və o kanalın rəhbəri mən olaraq hər bir işçimə tapşırıq vermişəm ki, heç vaxtı heç kəsdən bir manat pul da almasınlar. Başa düşdünüzmü? Yəni bunu etməklə nə əldə edəcəksiniz, yoxsa bura sizin üçün nədir? Onları başa düşə bilmirəm. Hər mədəsinə bir rumka araq atan kimi gəlib çıxıb burada ağzına gəlinəni danışacaq və mən də ona alqış salacağım. El olacaqmı? Əsla el olmayacaq. Yəni bunu hər kəs bilsin. Mən onu aydınlaşdıracağım. Artıq mən onu qeyd edim ki, hüquq mühafizə orqanlarına bu haqda müraciət etmişəm və qısa zamanda Rüfət Quliyevlə bağlı siz özünüz də görəcəksiniz, ölçü götürüləcək. Çünki heç kəs bizə qara yaxa bilməz. Və onu da qeyd edim ki, mən bugündən etibarən bizim Ağcabədi rayonu üzrə bölgə müxbirimiz Rəhman Ələsgərov, mən onu Ağcabədi rayonuna bölgə müxbiri təyin etmişdim və onun fəaliyyəti mənim doğrudan da çox xoşuma gəldi. Yəni gözəl işləyir, iş prinsipini gözəl bildiyinə görə mən kanal rəhbəri olaraq Rəhman Ələsgərovu bugündən etibarən 12-12 rayonun bölgə müxbiri təyin elədim. Və bunu hər kəs bilsin. Mən ümid edirəm ki, bugündən etibarən Rəhman Ələsgərov artıq 12 rayonun öhdəsindən layiqincə gələcək. Mən ona inanıram və inandığıma görə də Rəhman Ələsgərovu 12 rayonun müxbiri kimi təyin eləmişəm. Özünüzdən müğayət olun, dostlar. İnşallah növbəti videolarımızda görüşənə dək.